Əziz şagirdlər, necəsiniz? Bu günləri biz sizlərlə yeni dərsimiz olan Heydər babaya salam dərsini keçirik. Gəlin birinci çalışmaya baxaq. Çoban qaytar quzunu sözləri hansı mahnıdadır? Uşaqlar, siz də bilirsiniz ki, yəqin ki, bu Çoban qaytar quzu sözləri bilirsiniz ki, Sarı gəlin mahnısındadır. Gəlin ikinci çalışmaya baxaq. Tüntürəklə verilmiş sözlərin mənasını izah edin. Gəlin oxuyaq uşaqlar, üçüncü misrada. Heydər baba, dağın daşın sərəsi, kəkli yoxur, dalısında fərəsi, quzuların ağı, bozu, qərəsi, bir gedəydim, dağ dərələr uzunu, oxuyaydım, çoban qaytar quzunu. Uşaqlar, burada sərəsi, fərəsi, qərəsi sözlərdir. Sərəsi baş mənasındadır, fərəsi, yəni toyuq mənasındadır, qərə də yəni, yəni burada şair özü dediyi kimi yazıb. Necə deyil, elə yazır. Amma qarası deməli idi, belə yazmalı idi. O öz dediyi kimi yazıb. Uşaqlar, indi biz də elə öz dediyi kimi yazdığına görə, yəni biz çaşmayaq. Qarası da bu qara sözündən götürülüb. Bax belə. 3. Bir hoşlanım sözünü kökü şəkilçilərə ayırın. Mən bir dəqiqə uşaqlar, mən burada bunu götürüm. Aha. Burada bir huş. Bir burada uşaqlar söz önü şəkilçisidir. Huş sözün kökü, lan leksik, ıb qrammatik. Burada mi də, bi də uşaqlar leksik şəkilçisidir. Yəni söz önü şəkilçisidir. Biç sözündən yaranmış eyni köklü sözləri müəyyən edin. Bax burada uşaqlar biçin üstü sümbül biçən oraqlar, elə bil ki zülfü darar daraqlar. Şirakçılar bildirçini soraqlar, biçinlilər ayranlarını içərlər. Bihuşlanıb, sondan durub biçərlər. Uşaqlar, burada nə olacaq? Baxın. Burada uşaqlar, biçin sözündən biçən alınıb. Biçən sözündən biçinlər alınıb. Biçinlər. Biçinlər sözünü də biçərlər alınıb. Bax belə. 5. İzahlı lüğətin köməyi ilə qissə sözünün mənasını izah edin. Uşaqlar, gəlin qissə sözünün mənasını izah edək. Qissə uşaqlar, rəvayət edilən doğru və ya uydurma hekayə əhvalat deməkdir. Siz səhifə kitabını danır baxa bilərsiniz. Səhifə 196-da mən oradan baxdım. Yəni, sizə dedim. Gəlin indi 6-cı çalışmaya baxaq. Çoxluca sözündə ca hissəciyi sözün mənası necə təsir edir? Uşaqlar, çoxlu sözünü gəncə alın, silək, çoxlu. Çoxlu, yəni, belə normal bir dərəcədə, yəni çoxlu da, ancaq çoxlu deyəndə lap çoxlu mənasında işlənir. Yəni, sizin ağlınızda nə varsa, öz ağlınızda olanı yaza bilərsiniz. 7-ci çalışmaya baxaq. Şeirin bu bəndində hansı nağıldan danışılır? Qarı nənə gecə nağıl deyəndə, külək qalxıb qapı bacanı döyəndə, qurt keçinin şəngülsünü yeyəndə, mən qayıdıb bir də uşaq olaydım, bir gül açıb ondan sonra solaydım. Uşaqlar, burada şəngülüm, şüngülüm, məngülüm nağılının hekayəsindən söhbət gedir. Yəqin ki, siz də oxumusunuz. Gəlin 8-ci çalışmaya baxaq. Mətnin sonuncu misrasını izah edin. Mən qayıdıb bir də uşaq olaydım, bir gül açıb ondan sonra solaydım. Yəni uşaqlar, mən də yəni o öz uşaqlıq illərini yada salır. Deyir ki, kəş mən də bir yenə təzədən uşaq olaydım. O şeirləri, hekayələri yenə dinləyəydim, oxuyaydım. Bax belə. 9. Bu bənddə hansı bayram adətindən söz açılır? Bayram idi, gecə quşu oxurdu, adaqlı qız bəy corabın toxurdu. Hər kəs şalın bir bacadan soxurdu. Ay, nə gözəl qaydadı şal sallamaq, bəy şalına bayramlığın bağlamaq. Uşaqlar, burada papaq atmaq mənasında gedir. 10. Həmin mərasim indi necə adlanır? Əlbəttə ki, mən deyim sizə, bu papaq atmaq mənasında. O əvvəllər uşaqlar burada şal sallayırdılar, amma biz də indi papaq atırlar. Bax belə. 11. Şeirin bu bəndini məzmuna görə bəndlərdə nə ilə fərqlənir? Mən oxumuşam, siz də oxuyun, baxın. Nə ilə fərqlənir? Burada indi bundan aşağıdakı bəndimiz var. O bənddə də uşaqlar o tarixi ədalətsizlikdən söhbət açır. Belə
12-ci gəlin indi uşaqlar 12-ci tapşırığa baxaq. Şair hansı tarixi ədalətsizliyə işarə edir? Oxuyun burada iki bənddən görəcəksiniz. 13. Sonuncu iki misranın mənasını izah edin. Denən mənim şair oğlum Şəhriyar bir ömürdür qəm qüssədə qəm qalar. Burada yəni baxın bu bir ömürdür qəm qüssədə qəm qalar gəldi ki Şəhriyarın da elə yaxşı günü olmayıb o da elə qəm qüssə ilə bax belə. Olub, gəm güssə ilə doğulub. 14. Sizcə şeirdə hansı fəsildən söhbət gedir? Uşaqlar, fəsildən siz oxusanız bilərsiniz. Novruz nə vaxt, Novruz nə vaxt gəlir uşaqlar? Baxın, o fəsildə. İndi mən sizə deməyəcəm, özünüz sapın yazın. Şair nələrdən giley gürzar edir? Onun giley gürzar edir ki, tarixi ədalətsizlikdən, qocalıqdan, Heydər babanı görməməzlikdən, bax bundan. Altına xətt çəkilmiş misraları izah edin. Bu ifadələri hansı xüsusiyyətlər birləşdirir? Ağ buludlar köynəklərin sıxanda, yəni yağış yağanda. Ağ buluddan çıxıb qaş göz atanda. Yəni ki, o mənasa olacaq ki, uşaqlar, ağ buluddan çıxıb qaş göz atanda, yəni qaş qaralmaq mənasında. Külək qalxıb qapı bacanı döyəndə, yəni qapı baca döyülür, bax bu mənada. Heydər Baba dağı haqqında məlumat toplayın. Uşaqlar, Heydər Baba dağı görsünüz. Heydər Baba sözünün mənası da dağ mənasında oldu. Məlumat özünü yazacaqsınız. Bilməsəniz, mən sizə yorumlarda yazaram. Göylərə verilmiş sözləri orfoqrafik normalara uyğun yazın. Göylərə verilmiş sözlərimiz şəfqət üzə, el üzə, dil üzə, dumandı, yamandı, amandı, bir-birinizdən denən. Bunlar siz özünüz orfoqrafik qaydalara uyğun yazacaqsınız. Mən keçirəm bugünün də son çalışmasına. Şeirdə işlənən mürəkkəb sözlər seçin və onların yaranma yollarını izah edin. Mən burada deyəcəm uşaqlar. Bir dəqiqə. Burada Novruz gülü, qara çiçəyi, görün nə qədər sözlərimiz var. İldırımlar, şəfqət üzə, el üzə. Dil üzə sözlərimiz mürəkkəb sözlərdir. İndi bu sözlər Heydər baba sözü, Heydər bir də baba sözündən alınıb. Onun sözünün mənası da dağdır. Şəfqət üzə, şəfqət bir də üz sözündən alınıb. El üz sözü, el bir də üz sözündən. Dil üz sözü, dil bir də üz sözündən. Burada bizə dedi, ondan yaranma yollarını izah edin. Necə yaranıb siz izah edəcəksiniz? Mən yəni deyirəm ki, iki sözdən yaranıb bu dil üz sözü. Dil bir də üz sözündən. Novruz gülü sözü, Novruz bir də gül sözündən, qara çiçək, qara bir də çiçək sözlərindən alınmışdır. Yəni, özünüz də yazılı tapa bilərsiniz. Və bugünün də son çalışmasını belə asanlıqla yerinə yetirdik. Ümid varam ki, hər şeyi asanlıqla başa düşdünüz. Demədiyim çalışmalar nə oldu uşaqlar? 12 oldu, 14 oldu, 17 oldu. Bir də 19 oldu, 18 də oldu. Siz özünüz yazacaqsınız. Yəni, mənim bu olsa bunları deyərdim. Öz ağlınızda nə varsa, uşaqlar, öz ağlınızda olan yazacaqsınız. Yəni, mən deyəcəm, siz başa düşmədim, amma yenə yazın dedi, yoxdur. Özünüz başa düşəcəksiniz. Düşməsəniz, mənə yorumları yazarsınız. Yəni, müəlliminizdən soruşacaqsınız. Heç bir müəllimin hüququ yoxdur ki, siz sual verəndə sizə cavab verməsin. Yaxşı uşaqlar, sağ olun. Kanalımı bəyənib abunə olmağı unutmayın. Meşə simfoniyası dərsində görüşənə dək.